Qubadlı istiqamətində tabor komandiri Mayor Muxtarov Sərxan İlqaroğlu mina partlayışı nəticəsində şəhid olub. Bu barədə millət vəkili Gənirə Paşayeva sosial şəbəkədə məlumat paylaşıb. O bildirib, Qubadlı istiqamətində tabor komandiri Mayor Muxtarov Sərxan mina partlayışı nəticəsində şəhid olub. Allah rəhmət eləsin, nur içində yatsın. Vətən üçün yaşayanlar və həyatını fəda edənlər heç zaman unudulmurlar.